dostlar, bu ilin də sonuna çatırıq. Hər birimizin xəyalındakı bir gələcəyi var və bilirəm ki, hər biriniz o xəyalınızdakı gələcək üzərinə həyatınızı yaşayırsınız. Hər gün şəxsi inkişafda olursunuz. Hər gün həm formal təhsil, həm öz təhsilinə də məşğuldur. Amma çox xaotik və qarışıq bir dünyada yaşayırıq və belə deyək, müharibələr bir yandan, dünyada qaynar nöqtələr bir yandan və bütün bu şeylərin baş verdiyi bir dönəmdə əsas düşüncə tərzimizi tutmalıyıq dostlar. Mənim sizə tövsiyəm, xüsusilə dünya arenasında baş verən siyasi mövzulardan özünüzü uzaq tutun, mümkün qədər uzaq tutun. Yalnız və yalnız hədəflərinizə, gündəlik şəxsi inkişafınızı fokuslanmağa çalışın və bütün bu danışılanlar, gündəlik gündəmdə olan siyasi mövzular, çalışın mümkün qədər özünüzü bundan uzaq tutmağa çalışırsınız. Mümkün qədər də şuurunuzda bu mövzular işləməsin. Çünki bunlar sizi bir növ hamısı pesimizmə dayanan, dünyanın nə qədər qaranlıq və qarışıq olduğunu göstərən mövzulardır ki, bunlar da sizi yolunuzdan belə deyək, axsadır. Əgər əlinizdən bir şey gəlirsə, kömək eləmək adına bir şey gəlirsə, mütləq şəkildə bunu kömək eləyin, öz adınızı eləyin, siz kimin də xəbər olmasın. Amma əlinizdən də bir şey gəlmirsə bugün dünyada baş verənlər üzərinə, boş-boşuna durum onları izləyim, öz şəxsi inkişafımı qoyum, durub onlarla məşğul olum, onlara baxım, gedişata baxım, xəbərlərə baxım. Bu kimi şeylər dostlar, sadəcə mənim sizə tövsiyəm, bunları eləməyin. Çünki bu da keçəcək, bugünkü dünyada baş verənlər də keçəcək. Amma işin sonunda siz bugün gələcəyinizi inşa edirsiniz. Bütün hər şeyin sonunda sizə qalan siz olacaqsınız. Yəni, siz bütün bu şeylər baş verdi deyə, sözün biz pandemiyadan keçdik. Pandemiyadan keçmişik deyə kimsə bizə nəsə güzəştə eləmir. Hər kəsin bir dənə sual var. Bu pandemiya hamının başına gəldi. Sən şəxsi inkişaf adına nə etdin bu pandemiyada? Və nə belə deyək, virtual təhsil almamızı bəhanə gətirə bilirik, nə heç bir şey bəhanə gətirə bilmirik. Pandemiya bitdi, sən nə etdin yəni? Və bugünün də dünyasında qısacası dostum, mümkün qədər özünü, bugünün gündəmi heç də xoş bir gündəm deyil, adamın ürəyi bulanır. Mümkün qədər özü o gündəmdən uzaq tut, başını çalışağı və şəxsi inkişafa yönəl, öz həyatını qurmağa, öz dünyavi, öz evi qurmağa, öz ailəvi qurmağa, öz iş dünyavi qurmağa və ətrafına da xeyir saçmağa fokuslan. Sənin həyat adına, bu dünya adına edə biləcəyin özünüzə ən gözəl şey də budur yəni. Özünüzü keyfiyyətli bir şəxsiyyət kimi yetişdirmək və gələcəkdə də öz övladlarımızı bunun üzərinə yetişdirməkdir. Ayşə xanım bizimlədir. Salam, aşağınız xeyir, pəriniz bəy deyir. Aşağınız xeyir, Ayşə xanım. Xoş gördük sizləri.